Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Mayın 7 saat 10 radələrində Xocalı rayon polis şöbəsinə Zəfər yolunun Xocalı rayon Baharlı kəndi ərazisindən keçən hissəsində yol nəqliyyat hadisəsi baş verməsi barədə məlumat daxil olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə Regional Qrupunun baş inspektoru polis kapitanı Eşkin Qasımov Oxu 24 koma bildirib ki, dərhal polis əməkdaşları hadisə yerinə gələrək müvafiq araşdırmalar aparıb. Onun sözlərinə görə ilkin araşdırmalar zamanı məlum olub ki, Şuşa şəhər sakini 1959-cu il təvəllüdlü Hüseyin Əli Süleymanov idarə etdiyi xüsusi markalı yük avtomobili ilə idarə etməni itirərək avtomobili aşırıb. Dərhal yaralı xəstəxanaya yerləşdirilib. Faktla bağlı araşdırmalar davam etdirilir.